28 aprel 101 il öncə Azərbaycan Demokratik Respublikası Rus Bolşevik qoşunları tərəfindən süqut uğradıldı. Bu gördüyünüz metro stansiya bir zamanlar 28 aprel adlanırdı. Ta ki Azərbaycan yenidən müstəqilliyini qazanana qədər. 28 may metro stansiyasının keçmiş adı nə olub və mənası nə idi? Bu sualla şəhər sakinlərini sordu. 8 may isə 28 aprel sayılırdı. 28 apreldə nə olmuşdu ki? Yadında deyil tarixdə. Hə, nəsə bax, hə, nəsə elə bir şeylər olub. 28 aprel idi. Sonra sahil 26-lar. 28 aprel. Bəs mənası nə idi? Azərbaycan Demokratik Respublikası günü. Yox. Bayram olmuş. Yox. Yadımdan çıxdı. Yadımdadır. Mən hardında o vaxtda olmamışam axı. Ya burada yaşayan olmamışım, ben Ukrayna'da yaşamışım, burada bölmemişim. Oy, hayır, bak işte, 28 Mart köyüne adı, ne pomnişim? Что? Köyüne adı, 28 Mart. Bak, ой. 28 Mart, кажется, Ленина, да? Yok. Ой, на это я раньше 20. Железнодорожный вокзал. Bugün 28 апреля. А, вот. Мен нас знает, яхшы. Мен нас билесез нәйде. Ну 28 мая типа не зависит, что такое, да? Какой-то праздник 28 апреля то же самое, да? Апрель, йо. Мюссер вақтында біз яшып бөлмемшік, да біз яғни көзімізге шаңнан тарихта жазылып яна. Да, ола білер. Я білмеймін. 28 апрель. Mənası nə idi bəs bilirsiniz? Yadımdan çıxıb hansısa bir əlamətlər bir gün idi, amma yadımdan çıxıb hansı, yalan deyərəm. 28 aprel. Mənasını bilmirəm, amma 28 aprel olduğu dəqiq yadımdadır.